Göygöl rayonu ərazisində fəaliyyət göstərən Doppler radiolokatorundan alınmış birbaşa radar məlumatlarına əsasən 24 yanvar saat 14:30 radələrində Respublikanın qərb ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Radar məlumatlarına əsasən qərb ərazilərində zəif cənub-qərb küləyi izlənilir. Radarın prognostik məhsullarının alınmış məlumatlara görə yaxın 2 saat ərzində Respublikanın qərb ərazilərində dəyişkən buludlu, əsasən yağmursuz hava şəraitinin davam edəcəyi proqnozlaşdırılır.